Çin'de ortaya çıkan ve millerle insanın ölümüne sebep olan yeni növ koronavirusun dünyaya nece yayıldığı herkesi düşündürür. Big Az Unikal Orga istinaden haber verir ki, virusun dünyaya suretle yayılmasına sebep Wuhan şehrinin karantin altına alınmasından evvel Oradan başqa ölkələrə səyahət edənlər olub. Belə ki, uçuşlara qadağa qoyulmadan öncə 7 milyon nəfər, 11 milyon insanın yaşadığı Wuhan şəhərindən başqa ölkələrə səyahət edib. Araştırmaçılar həmin şəxslərin 85%-inin koronavirus xəstəsi olduqlarını, lakin onların xəstəlikləri təyin olunmadan öncə digər ölkələrə getdiklərini bildiriblər. Qeyd edək ki, bütün dünyanı qorxuya salan koronavirus Çinin Uhan şəhərində dəniz məhsulları bazarında meydana gəlib